Salam, hər vaxtınız xeyir olsun. Həyət evi satılır Gəncə şəhərində, Sevinç qəsəbəsinin yuxarı hissəsində, Asant xidmətindən təxminən 300-400 metr məsafəsi var. 3 sota yaxın torpaqda tikilibdir. 3 otaq, 1 zal, mətbəx, hamam, tualetdən ibarətdir, koridor sistemidir. Ev gördüyünüz kimi yeni tikilişdir. Evin bir tək kosmetik işlərə ehtiyac var. Aboy vurulasıdır, sənədi. İlkin sənəd 50 illik davernus, qiyməti 55.000 manat. Qiymətdə cüzi razılaşma var. Maraqlanmaq istəyənlər bizlə əlaqə saxlaya bilər. 055 365 61 63. Səhifəmizdə takip etməyi unutmayın.